Bu gecə Əli ibn Əbi Talibin ömrünün son gecələridir. İki gündən sonra Həzrət Əli şəhadətə çatır. Bu gecəni Əli əleyhissalam bir ömür gözləyib. Bir ömür bu gecənin həsrəti ilə yaşayıb. İftar açır qızının evində, çıxır bayıra baxır, and olsun Allaha, göylərə baxır, deyir mənə düz deyiblər, bu gecəni mənə müjdə verib Peyğəmbər, məni aldatmayıblar. Mənə deyilən söz haqq sözdür. Baxır göyə deyir, inna lillah və inna ileyhi raciun, hamımız Allahdanıq və ona sarı qayıdacaq. Gecəni ağlayaraq, məhşubuna qovuşan anlarını gözləyir. Mən çox danışmıram, vaxt uzalmıram. Çıxır evdən getməyə, əbası qapıya ilişir, əbasını çəkir. Qazlar, quşlar çıxır qabağına, istəyir, yer göy istəmir Əli onlardan ayrılsın. Baxır, qızım, bu quşlara vaxtında yemək ver, bunları azad eləsən daha yaxşıdır. Gəlir məscidə, görür qatili uzanıb üz üstündə. Üz üstə uzanıb, deyir, qalx ayağa, yuxudan dur, şeytanın yatışıdır bu. Belə yatma. Mən də deyirəm, ya Əmir Əl-Möminin, necə ki öz qatilini yuxudan oyatdın, bu gecə bizi də qəflət yuxusundan oyat. Bizə nəzər elə, biz neçə ildir qəflət yuxusunda yatırıq. Qalxır azan verir, gəlir namaza dayanır. O qılıncını hazırlayıb, dayanıb Əl-Əleyhissalamın arxasında, namazın ortasında qılıncı başına endirir, Əlinin fəryadı ucalır, Fustu və Rəbbil Kəbə, and olsun Kəbənin Rəbbinə qurtuldum, nicat tapdım. Göyün mələklərinin səsi gəlir, ədalət sütunları parçalandı. Əli ibn Əbi Talibi yerə saldılar, Əlini öldürdülər. İmam Həsən evdən çıxır, İmam Hüseyn qaça-qaça gəlirlər. Gəlir, baxır, görür, atası uzanıb yerdə, Allahın aslanı yerdə uzanıb, baxır, deyir, atacan, kəş səni belə görməyərdim, kəş səni bu halda görməyərdim. Qoyurlar bir kilimin, bir həsrin arasına aparırlar, elə ki, qatilinin yanından keçir, deyir, məni saxlayın. Qoyurlar yerə, baxır İbn-i Mülcəmə, deyir, mən sənə pis imam olmuşam, axı sənə hamıdan çox məhəbbət göstərdim, amma sən məni öldürdün. Deyir, ya Əmir Əl-Möminin, get, bədbəxtlərin ən bədbəxti mənəm, mənə heç bir əlac eləyə bilməzsən. Sanki İbn-i Mülcəmin də ürəyinə toxunmaq istəyir ki, bəlkə peşman olsun, Allah onu bağışlasın. Bəlkə peşman olsun, Allah onu bağışlasın. Gətirirlər evə, evə çatanda deyir, qoyun məni yerə, istəmirəm Zeynəb məni bu halda görsün. Mən deyirəm, ya Əmir Əl-Möminin, bilirsən nə qədər başların kəsilməsini gördü Zeynəb Kərbəlada? Onda bir nəfər yox idi, Zeynəbin əlindən tutub onu aram eləyə. Gəlir evə daxil olur, torpağı götürür, qoyur yarasına. Deyir, ya Əli, hazır ol torpağa qovuşmağa. Əllərin göstərir balalarına, deyir, baxın, görün necə zəifləyib, bu qollarla Xeybər qalasını qapısına aşırtmışam, indi baxın görün necə zəifləyib, ölümü ilə də moizə eləyir. Ondan sonra bir cəmaat yanıb həyətdə, süt gətirirlər, yemək gətirirlər, deyir oğlum İmam Həsənə, deyir, apar əsirə ver, apar qatilimə ver, əvvəl o sütdən içsin sonra mən. Əsbəq ibn-i Nübatə deyir, həyətdə dayanmışdıq, birdən ağlamaq səsi gəlirdi evdən. Evdən ağlamaq səsi gələndə biz də bayırda ağlayırdıq. İmam Həsən ağa çıxdı, dedi, atam Əmirül Müminin deyir, hamı dağılışsın evinə getsin. Hamı deyir, getdi, əsbəq deyir ki, mənim ayağım getmədi. Oturdum qapısında. Birdən yenə içərdən balalarının ağlamaq səsi gələndə mən də ağladım. Deyir, İmam Həsən çıxdı, əsbəq, dedim, axı gedin. Deyir, ağa qurban olum sənə, and olsun Allaha ayaqlarım getmir. Gedə bilmirəm bu evdən. İcazə ver, ağamı sonuncu dəfə görüm, deyir, qoy deyim özünə, əsbəx məhrəm idi, sirrlərim məhrəm idi. Gəlir ağaya, deyir, icazə verirəm, gəlsin. Deyir, içəri girdim, əlini bir halda gördüm ki, özümü ayaqda saxlaya bilmədim. Alnına sarı dəsmal bağlamışdılar, üzünün rəngi ilə dəsmalın rəngi seçilmirdi. Deyir, düşdüm diz üstündə başladım, ayaqlarından öpüb ağlamağa. Deyir, gözün açdı, dedi, əsbəx, ağlama, and olsun Allaha cənnətə gedirəm. Peyğəmbərlərin ruhu başımın üstündədir, mələklər başımın üstündədir. Deyir, ağa bilirəm cənnətə gedirsən, öz halımıza ağlayıram ki, niyə sənin qədri bilmədi? Niyə səni Kufədə şəhadətə çatdırdılar? Birdən deyir, qapı döyülür. Qapı döyülür,
İmam Həsən gəlir qapını açmağa, açır görür bir dəstə körpə uşaqlar əlində süd qabında süd gətiriblər. Deyirlər, ağacan, hər gecə atovuz bizə süd gətirirmiş, indi bilmişik, azuqə gətirirmiş, indi gözümüz yolda qaldı, qapımızı döyən olmadı, indi bildik ki, Əmir Əl-Möminin hər gecə bizə baş çəkərmiş, eşitmişik xəstələnib, indi biz də ağaya süd gətirmişik. Bu gecə Kufənin bütün yetimləri ağladı, bu gecə yetimlər atası dünyasını dəyişib. Allaha and verirəm Əli İbn Əbi Talib hörmətinə, Allah bu gecə dərgahına yönələn əlləri əlboş namid qaytarmasın. İnşallah.